İlaxır çərşənbələrdən olan yel çərşənbəsi Tərtərin qapanlı kənd sakinləri üçün qorxulu anlarla yadda qalıb. Tonqalın ətrafına toplaşan sakinlər ermənilərin atəşinə məruz qalıblar. Daha ətraflı əməkdaşımız Daşqın Abdullayevin gecə saatlarında hadisə yerindən hazırladığı materialda. İlaxır çərşənbələrdən olan yel çərşənbəsində bayram tonqalı yandıran Tərtərin qapanlı kənd sakinləri ermənilər tərəfindən atəşə tutulub. Sakinlərin bildirdiyinə görə hər il qarşılaşdıqları mənzərənin yenidən təkrar olunacağını təxmin ediblər. Bu səbəbdən də tonqalı hava qaralmamış qalıblar. Lakin ermənilər sakinləri tonqalın əhatəsində gördükdə dərhal atəş açmağa başlayıblar. Atılan güllələr kənd sakini Firuzə Hüseynovaya məxsus evə dəyib. Güllələrdən biri qapıdakı ağacın budağını və evə gedən elektrik xəttini qırıb. Vallahi elə malaşmışdıq görə. Onda gördük gəl nəbəri ot kimi yaloyu tökdürər üstündə. Qaçdım gəldim bura. Gəldim mən darvazadan içəri girdim. İçəri gələndə şaqqıltı ilə dəydi barıya. Hara deyir? Hə, deyir ha. Deyir. İndi elə ona bir təbbür görərlər. Nə edir ay bala? Odun qabağında. Deyir, baxıram. Hə. Bunlar köhnədir. Amma bu elə indicə dəydi. Dibəcə. Elə bir aradan bir yarım saat keçəndən sonra güclü peka yanaqdılar, hadisə bir 3 dəqiqə, 5 dəqiqə belə. Biri dəydi bura, biri qapıya, biri de orada qonşunu mələsədə, bax ora. Budaq indi qırılır? Bəli, bəli. Bu, düz bizim, deyə bir ermənin postu vaxt gecədə, yəni gecə olmasa, gündüz olsa görərsiz. Hadisə bir bizim 500-600 metrimizdədir. O gün olmaz ki, bizim öncülü atmasınlar. Sakinlər deyirlər ki, əlamətlər günlərdə əhali arasında xof yaratmaq məqsədi ilə ermənilər daha da fəallaşırlar. Ermənin ən güclü postu biz tərəfdədir. Orada binokulla baxırlar, bizi görürlər. Burada gəzirik, o dəqiqə başlayırlar atmağa. Bax, bu ön həyətimizdə heyvan otardığımız yerdə atıblar, uşaqlar yatıb yerə, gəldi üstlərindən keçib ağaca dəyibdi. Elimizin qayda qanunu var da, adəti var. Tonqal qalamalıyıq, əziz gündür. Qorxumuzdan hamımız qaçdıq hərə-hərə girdiz barısının evinin altına, bax belə. Qapanlı sakinləri bütün çətinliklərə baxmayaraq, Novruz bayramını özünə məxsus şəkildə keçirəcəklərini bildiriblər. Daşqın Abdullayev, Ziya İsmailov, Fərux Qurbanov, Tərtər.